Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Kiro prospektində, köhnə Kiro prospektində, indiki Rəsulzadə küçəsində milyonerlər məhəlləsi deyilən ərazidə, qapın ağzına qədər asfalt olan ərazidə tam paket, torpağın da kupsası, evin də kupsası olmaqla 3 mərtəbəli bir villamız, həyətimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlar evi qismət eləsin, buyurun, baxın, sona qədər izləyin ki, haqqında sizə məlumatlarımı verim. Evin qiymətini də videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərdə çatdırıram, bu evi ev sahibi özünə şəxsi inşa elətdirdiyi bir evdir. Demək, birinci mərtəbə monolit, ikinci mərtəbələ monolit, üçüncü də mərtəbə banana da monolit vurublar, beton vurublar. Ev həqiqətən çox keyfiyyətli kolonlarla inşa olunmuş bir evdir. Sadəcə evin biraz xərclərinə ehtiyac var, yüngülvari xərclərə ehtiyac var. Həyətinə tamit daşları döşənməlidir. Demək, indi sizə ətraflı birinci mərtəbəni çəkin sizə göstərəcəm. Demək, burada birinci giriş darbazasını göstərim. Pultla idarə olunan giriş darbazadır. Alaba əl qapısıdır. Bura qara hissəsidir. İndi keçən evin birinci altdakı buranın indi ev haqqında biraz aşağısından tanış olaq. Bura sadəcə aşağı əl vurmayıb evsəb. Amma yuxarıdan indi ətraflı çəkəcəm sizə. Bura geniş bir, bax, buradan da bir girişi var. Bu qarajdan da girişi var. İki yerdən girişi var. Buranın aşağının istipolunun ev sahibi çəkib. Aşağı sistemlər çəkilib, sadəcə bura steşka verib, buranın kafel metlağını vurmaq lazımdır. Biraz abo işlər görmək lazımdır. İki dənə otaq burada var. Sadəcə bura qaranlıqdır deyə ətraf çəkəmirəm. Haradasa burada 20 kvadratlı, bax, burada bir otaqdır. Əlavə də burada bir balaca bir otaq var. Mətbəx kimi istifadə eləmək olar. Yenə də burada sanuzel hissəsi var. Bu sistemlər hamısı çəkilib, sadəcə burada yüngülvari xərclərə ehtiyac var. Keçən indi biz yuxarının əsas evin içi ilə tanış olağın. Hörmətli izləyicilər, nəzərdə çatdırıram, ev, yəni villalar olan milyonerlər məhəlləsi deyilən ərazidədir. Bunun sol tərəfinə də keçmək mümkündür. Bax, yan tərəfləri açıqdır, ev havalanmağa uyğun olan bir evdir. Pləkanlarda təmirə ehtiyacı var, bax, betonla tökülüb. Demək, balkonlarına... Balyaslar ya raşotka ilə yığmalıdırlar. Bax, monolit betondur. Bax, ətraflı çəkirəm. Dediyim kimi, burada ayağımın altı da beton monolitdir. Keçən indi evin içi ilə tanış olağın. Evin içində proyektləri gözəl qaydasında. Buradan daxil oluruq evin içinə. Gördüyünüz kimi, evin bura dəhli hissəsidir. Bax, ayaq altıları paketlə yığılıb. Hörmətli izləyicilər, keçirik buradan birinci sol tərəfə. Girən kimi bura mətbəx hissəsidir. Demək, hörmətli izləyicilər, burada evin içində düzdür, təmirə ehtiyac var. Sadəcə aboylar dəyişilməlidir, bunu nəzərdə çatdırın. Pataloqlara ehtiyac yoxdur. Pataloqlar qaydasındadır, çünki manaldır betondan yığılıb deyə. Yəni, qaydasındadır, sadəcə aboylar dəyişilməlidir. Bura zaldır, qonaq otağı, belə deyək, geniş pəncərələri gördüyünüz kimi, bax, buradan qonaq otağını çəkirəm, 60 kvadratlı, 5 metrənin təxmini haradasa 12 metr uzunluğudur, böyük bir qonaq otağı var, böyük bir məclis eləyə bilər, hörmətli izləyicilər burada, ətraflı buradan yenə də çəkirəm, gördüyünüz kimi, amma indi videoda bəzən aboyların, keyfiyyəti o dərəcədə nəzərə alınmır, amma aboyların dəyişilməyinə ehtiyac var, hörmətli izləyicilər. Yəni, elə çox xərc yoxdur evdə içində, yəni yuxarı hissədə. Keçirik buradan sanuzel hissəsinə, burada. Bax, burada da bu pləkan aşağıya düşən bir pləkandır, bunu nəzərdə çatdırın. Bəyəqləri qeyd eləmişdim aşağıda çəkəndə, buradan da pləkan qoyublar ev sahibi. Bura birinci mərtəbənin sanuzeli, hörmətli izləyicilər. Buranın təmir qaydasındadır. Bax, buranın bir dənə asma tabanı yığılmayıb. Sadəcə onu buradan göstərirəm ki, ev beton monolitlə inşə olduğunu sizə nəzərdə çatdırım ki, yəni monolitlə inşə olunub. Birinci mərtəbə, ikinci, hətta bana da monolitdir. Qalxırıq indi yuxarı otaqları ilə tanış olmağa.
Aşağıda bir mətbəx, bir qonaq otağı. Bunu nəzərdə satdırın. Yuxarıda da 4 otaqdır. Bax, hörmətli izləyicilər, aboylar dəyişilməlidir. Bunu nəzərdə satdırın. Amma ev həqiqətən çox kiçik evdir. Neçə ildir yaşayırlar evdə. Evin tikişində, keyfiyyətində problem yoxdur. Bax, burada yuxarı mərtəbəsidir, 3-cü mərtəbədir. Çıxan kimi sağ tərəfdə burada bir sanuzeldir. Yenə geniş sanuzeldir. Hörmətli izləyicilər, bax, ban hissəsidir, buranın betonlu ev sahibi. Yəni, evin keyfiyyətini sizə nəzərdə çatdırım ki, belə evlər adətən istinin, soyuğu, evin təmirinin patologlarına çox zayi olmur. Yəni, beton üstündə vurulur deyə, qurulur deyə. Təmirlər uzun müddəti qalır, həmişə abuqlar amma dəyişmək mümkündür. Keçirik bura. Burada bir 20-25 kvadratlı bir yataq otağıdır. Gördünüz ki, buranın da tavanlar hamısı qaydasında bir dənə çat yox, beton üzərində işlənib deyə yoxdur. Yenə qeyd edirəm, bu otaqlarında abuqlar dəyişilməlidir. Demək, otağın içində ayrıca bir burada böyük bir sanuzel var. Gördünüz kimi, bax, burada da yuxarın asma tavanları vurulmayıb deyə beton yenə baran betonu qaydasında rigerlər. Bax, gördünüz kimi, hətta əlavə rigerlər də veriblər evin üstünə, kolonlarla dikilib. Bu da qaydasında bir otaq. Gördüyünüz kimi geniş, hər şey qaydasında. Keçən indi o otaqlarla tanış olaq. Demək, bir böyük yataq otağının üzbəz burada bir uşaq otağı deyək. Gördüyünüz kimi burada da bir yataq otağıdır. Təxmini bir 10-12 kvadratlı uşaq otağına aid bir otaqdır. Bir yataq otağı da burada təxmini bir yenə də 14 kvadratlı olar. Buranın da, yəni, bütün otaqlar onlar demək olar, abuqlar dəyişilməlidir, hörmətli izləyicilər. Yəni, abuqlar elə çox xərc aparan bir işdir. Bunu nəzərdə çatdırın. Ayaq altı burada da yenə parketdir. Sonda bu, solda burada 14-15 kvadratlıq yenə bir yataq otağıdır. Ev sahibi, deyəsən, uşaqdan boldular. Elə baxırsan, uşaq mebelləridir. Demək, hörmətli izləyicilər, burada da sonda bu 3-cü mərtəbənin balkonuna çıxmaq üçün buranı da açım, göstərim. Buradan 3-cü mərtəbə balkona çıxmaqsın, buradan bir qapıdır. Buranı da yenə balyans ya da raşotka ilə işlənməlidir, amma tam ehtizadı vurulub. Buranı da çəkdim, ətrafı sizə, bütün ev haqqında məlumatları sizə verdim. Hörmətli izləyicilər, demək, kimlər evin satmaq istəyirsə, 055-389-38-08 nömrəsinə əlaqə saxlasın, evlə satılmana köməli göstərərik. Əlavə, demək, hər ərazidə bizim nümayəndələr var, etibarlı uşaqlardır, bu kanala aid olan uşaqlardır. Yəni, kiməsə, hansısa Sultəpədir, Binəqədidir, Biləcəridir, Çiroqdur, şəhərdə, və qədər bütün ərazilərdə özü biz nümayəndələr təşkil eləmişik, hörmətli izləyicilər. Lazım olan ərazilərdən evlər təşkil edə biləcəyik. Bunu nəzərdə çatdırın. Hörmətli izləyicilər, demək, YouTube-da ses alanlar kanalına daxil olursunuz, kanala daxil olduqdan sonra videolar bölməsi var. Orada daxil olursunuz, orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Evlərin də kodlarını götürmək yaddan çıxmasın. Qaldı ki, bu evin staf qiymətini də sizə nəzərdə çatdırım. Tam paket, torpağında kupsası var, evində kupsası var. Kirovda, Rəsuzadə küçəsindən, yoldan təxmini 250-300 metr məsafədə yerləşir. Milyonerlər məhəlləsi deyilən ərazidə yerləşir. Yəni, bu evin start qiyməti 285 min manatdır. Real alıcı olsa indirim olmağına olacaq. Onlar da təmirə aid olduğuna görə, təmirə ehtiyac olduğuna görə ev sahibi sizi nəzərə alınacaq. Bunları da nəzərdə çatdırın. Sadəcə evə gəlib baxmaq lazımdır. Bütün danışıqlar da ev sahibi ilə danışacaq, hörmətli izləyicilər. Son sözdə ev sahibi deyəcəm. Bunu nəzərdə çatdırın. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanları ev qismət eləsin. Kim varsa Allah xeyrin versin. Amin.